Sputnik radiosunun Qarabağda yayımının davam etdirilməsi üçün Azərbaycanın icazəsi lazımdır. Bu barədə Rusiya Sputnik media qrupunun baş direktoru Dmitri Kislyov Rusiya Federasiyası Dövlət Dumasının MDB məsələləri, Avrasiya inteqrasiyası və həmvətənlərlə əlaqələr üzrə komitə sədrinin birinci müavini Konstantin Zatolinin məktubuna cavab olaraq bildirib. Məktubda qeyd olunur ki, Sputnik radiosunun Qarabağda yayımının dayandırılması Ermənistanın baş naziri Nikol Paşinyanın İrəvanın Azərbaycanın ərazi bütövlüyünü tanımağı Ermenistan ərazisini 1991-ci ilin sərhədlərində qeyd etməyə hazır olması barədə bəyanatı ilə bağlıdır. Kisilyov vurğulayıb ki, söhbət radio yayımının tam deyil, müvəqqəti dayandırılmasından gedir. Rəsmi Bakıdan yayımı davam etdirmək üçün bütün aktuallıq hüquqi normalara uyğun icazə alınarsa, regionda yayımı davam etməyə hazırıq deyə o əlavə edib.